Xiaomi hər mətbəxə lazım olan ağıllı funksiyalara malik müasir bir termopotdur. Gəl onunla yaxından tanış olaq. 5 litrlik böyük tutumu ilə bu cihaz gündəlik istifadə üçün kifayət qədər su ehtiyatı təqdim eləyir və tez-tez doldurulma ehtiyacını azaldır. 1600 Watt güc sayəsində 5 litrlik suyu cəmi 18 dəqiqəyə qaynatmaq mümkündür. İstifadəçilər 40 dərəcədən 90 dərəcəyə qədər müxtəlif temperatur rejimləri arasında seçim eləyə bilərlər ki, bu da isti suyun istənilən ehtiyaca, istər çay dəmləmək, istərsə də körpə yeməyi hazırlamaq üçün uyğun olmasını təmin eləyir. Cihazın əsas materialı paslanmayan polad və şüşədən ibarətdir. Bu da suyun təmiz qalmasını və istilik izolyasiyasını artırır. Sensorlu idarəetmə paneli vasitəsilə istifadə rahatlığı təmin olunur. Əlavə olaraq cihazda bir düymə ilə xlorun təmizlənməsi üçün qaynatma funksiyası mövcuddur. Xiaomi-nin ağıllı ev tətbiqinə əlavə etmək olur. Wi-Fi bağlantısı vasitəsilə Xiaomi Home tətbiqinə qoşularaq temperatur rejimlərini dəyişmək və cihazı uzaqdan idarə etmək mümkündür. Təhlükəsizlik baxımından cihaz iki qat izolyasiya sistemi və avtomatik söndürülmə funksiyası ilə təchiz olunub ki, bu da həm uşaqlar, həm də böyüklər üçün daha etibarlı istifadəyə şərait yaradır. Əgər sən geniş həcmli, sürətli və müasir bir termopot axtarırsansa, bu model sənin üçün ideal seçimdir. Kontakt.az saytına daxil ol və elə indi sifariş elə.